Akşamınız hayır, noyabrın 11'ine cinayet işinde haber vaxtıdır. Astara rayonunda 77 yaşlı tibb bacısını qətlə yetirməkdə şübhəli bilinən şəxslər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin yaydığı məlumatda bildirilir. Polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində noyabrın 10-da rayonun Kakalos kənd sakini 1946-cı il təvəllüdlü Zeynəb Məmmədovanı qətlə yetirməkdə şübhəli bilinən Astara rayon sakinləri 1983-cü il təvəllüdlü Məmmədov Elmir F. Rahil oğlu 1986-cı il təvəllüdlü əvvəllər məhkum olunmuş Əkbərov Vüsal Zahid oğlu və Şəmkir rayon sakini 1983-cü il təvəllüdlü əvvəllər məhkum olunmuş Süleymanov Bəhruz Rəşid oğlu saxlanılıblar. Astara rayon prokurorluğunun yaydığı məlumata görə, noyabrın 10-da Astara rayonunun Kakalos kənd sakini Zeynəb Məmmədovun öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla Astara rayonunun Kakalos kənd sakinləri Vüsal Əsgərov, Elmir Məmmədov və Şəmkir rayon sakini Bəhruz Süleymanovun qabaqcadan əlbir olan bir qrup şəxs halında tamah niyyəti ilə Zeynəb Məmmədovanı yaşadığı evin daxil olaraq onu qəsdən öldürmələrinə əsaslı şübhələr müəyyən edilib. Fakta görə Astara rayon prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, prokurorluq və daxili işlər orqanları əməkdaşları tərəfindən keçirilmiş istintaq əməliyyat tədbirləri nəticəsində Vüsal Əsgərov, Elmir Məmmədov və Bəhruz Süleymanov saxlanılaraq istintaqa təqdim olunublar. Zeynəb Məmmədovanın qətlə yetirilməsi hadisəsinin ilə bağlı bəzi təfərrüatlar məlum olub. Qətldə şübhəli bilinərək saxlanılan Məmmədov Elmir Əfrail oğlu və əvvəllər məhkum olunmuş Əkbərov Vüsal Zahid oğlu və Şəmkir rayon sakini Süleymanov Bəhruz Rəşid oğlu evə oğurluq məqsədi ilə daxil olublar. Məmmədova həmin evdə tək yaşayırmış. Ehtimal edilir ki, qadın həmin vaxt evdə olmayıb, amma bir qədər sonra geri qayıdıb və mənzildə oğrularla qarşılaşıb. Məlumata görə qadın işgəncələrlə öldürülüb, belə ki onun qolları, ayaqları bağlanıb, üzərində olan qızıl zinət əşyaları götürülüb. Hadisəni törətməkdə şübhəli bilinən şəxslərdən ikisi Məmmədov və Əkbərov öldürdükləri qadınla qonşu olublar. Qeyd edək ki, Məmmədova təqaüddə olan tibb bacısıdır. Hacıqabulda yaşayış evində bir neçə gün əvvəl ölmüş şəxsin meydi aşkar edilib, hadisə Talış kəndində qeydə alınıb. Hacıqabul rayonunun Talış kənd sakini 1966-cı il təvəllüdlü Əsədov Qalib Əlisa oğlu tək yaşadığı mənzildə ölü tapılıb. Onun bir neçə gün əvvəl öldüyü ehtimal olunur. Meyit müayinə olunmaq üçün Şirvan morguna yerləşdirilib, faktla bağlı araşdırma aparılır. Ağdaş rayonunda yük avtomobilindən qopan təkər Bərdə sakininə dəyərək onu öldürüb. Hadisə rayonun Ləkki qəsəbəsində girişində qeydə alınıb. Belə ki, yük avtomobilinin təkəri çıxaraq yanacaq doldurma məntəqəsində dayanan Bərdə rayon sakini 1983-cü il təvəllüdlü Hümbətov Aqil Aydınoğluna dəyib və o aldığı xəsarətdən hadisə yerində dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Bakıda 10 gün əvvəl bir nəfəri bıçaqlamaqda şübhəli bilinən şəxslər saxlanılıb. Belə ki, oktyabrın 31-də Nəsimi rayonu ərazisində bir nəfərin kəsilmiş, deşilmiş xəsarətlərlə xəstəxanaya gətirilməsi barədə polisə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində cinayət əməlini törətməkdə şübhəli bilinən Cəlilabad rayon sakinləri əvvəllər oğurluq və quldurluğa görə məhkum olunmuş Niyaməddin Məmmədov və Elsəvər Məmmədov müəyyən olunaraq saxlanılıblar. Faktla bağlı araşdırma aparılır. Bakıda anbardan 18.340 manat dəyərində avtomobil ehtiyat hissələri oğurlanıb, hadisə paytaxtın Səbai rayonunun Badamdar qəsəbəsində yerləşən anbarda qeydə alınıb. Belə ki, anbardan 18.340 manat dəyərində avtomobil ehtiyat hissələrinin oğurlanması barədə polisə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Sergey Kuzentsov müəyyən olunaraq saxlanılıb. Faktla bağlı araşdırma aparılır.
Yasama Rayon Polis İdarəsinin 26. polis bölməsi əməkdaşlarının daxil olan məlumat əsasında keçirdikləri əməliyyat tədbirləri nəticəsində noyabrın 8-də rayon ərazisindəki mənzillərin birindən 2000 manat pul oğurlamaqda şübhəli bilinən Bakı şəhər sakini əvvəllər oğurluq və narkotiklərlə əlaqəli cinayətlərə görə məhkum olunmuş Böyük Ağa Abdullayev müəyyən olunaraq saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Noyabrın 10-da polis əməkdaşları paytaxt və Respublikanın ayrı-ayrı rayonlarında 3 ədəd avtomat, 2 patron darağı, 33 ədəd müxtəlif çaplı patron və 11 ədəd müxtəlif markalı ov tüfəngi təhvil götürüblər. Keçirilən əməliyyat axtarış tədbirləri ilə 4 ov tüfəngi aşkar edilərək götürülüb. Bakı şəhərinin Nizami rayonunda ümumi sahəsi 210 kvadrat olan 2 mərtəbəli 8 otaqlı evin 2-ci mərtəbəsində sahəçisi 30 kvadrat olan otağın tavanının 20 kvadrat sahədə 3 ədəd pəncərə çərçivəsi və ev əşyaları qismən yanıb. Yanğın zamanı bir uşaq olmaqla 2 nəfər yanıq xəsarəti alıb, evin qalan hissəsi yanğında mühafizə olunub. Yanğında mühafizə bölmələri tərəfindən söndürülüb. Noyabrın 10-da ölkə ərazisində qeydə alınan 32, əvvəlki dövrlərdən bağlı qalan 4 cinayətin açılması daxili işlər orqanlarının əməkdaşları tərəfindən təmin olunub. Axtarışda olduğuna görə ümumilikdə 48, o cümlədən borclu şəxs qismində axtarışda olan 33 nəfər saxlanılaraq adiyyəti üzrə təhvil verilib. Narkotiklə əlaqəli 5, qanunsuz saxlanılan silah-sursatın götürülməsi və aşkarlanması ilə bağlı 20 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 23 nəfər saxlanılıb. Astanada Qazaxıstanın keçmiş iqtisadiyyat naziri Kaunduk Başınbeyev yerli restoranlardan birində mübahisə zamanı həyat yoldaşı Səltənət Nukinovu döyərək öldürüb. Nukinova həkimlərə gələnə qədər dünyasını dəyişib, keçmiş nazir isə saxlanılıb. Sankt-Peterburq da Azərbaycan mafiyasının iki üzvünün məhkəmə hökmü çıxarıb. Bu barədə şəhər məhkəməsinin birgə mətbuat xidmətini yaydığı məlumatda qeyd olunur. Müttəhəmlər qeydiyyat sənədlərindən yaranan problemlərə görə Rusiyadan çıxarılacaqlar. Gənclər 5000 rubl məbləğində cərimələnərək və xarici vətəndaşlar üçün müvəqqəti saxlanma mərkəzinə yerləşdiriləcəklər. Bundan sonra isə onlar vətənlərinə qaytarılacaqlar deyə mətbuat xidmətinin məlumatında qeyd olunub. Qeyd edilir ki, həmin gənclər Sankt-Peterburqda bilərəkdən münaqişələr törədiblər, videolarda özlərini Azərbaycan mafiyası kimi adlandırıblar. Hazırda müstəntiqlər faktla bağlı araşdırmalarını davam etdirir. Yakutiyada polis gününə qeyd olunması zamanı yerli polis idarəsinin rəhbərləri arasında kütləvi dava olub. Dava nəticəsində polis idarəsinin rəisi vəzifəsini icra edən şəxs komaya düşüb. Dünən Rusiya Daxili İşlər İdarəsinin Leninski rayonundakı əməkdaşlarının bütün gecəni Lena kafesində keçiriblər. Səhər isə idarə rəisləri arasında dava başlayır. Əvvəlcə kapitan Sevrugun maddi texniki təminat rəisi ilə sonra isə polis idarəsinin rəisi vəzifəsini icra edən 40 yaşlı polkovnik leytenantla dalaşıb. Nəticədə polkovnik leytenant üzərində bir neçə zərbə alıb.